Reala baxırsınız, Azərbaycanın əməkdar mədəniyyət işçisi, rejissor, prodüser Oqtay Əliyev yol nəqliyyat hadisəsi nəticəsində bugün dünyasını dəyişib. Hadisə Abşeron rayonu ərazisində, daha dəqiq desək, Saray qəsəbəsində qeydə alınıb. Belə ki, o avtomobili idarə edərkən ürək tutub və sükan arxasında yolun hərəkət hissəsindən çıxıb və idarə etməni itirərək maniyəyə çırpılıb. Bu məlumat Baş Dövlət Yol Polis İdarəsi tərəfindən verilib. Biz hazırda Respublika Xəstəxanasının Patoloji Anatomiya Bürosunun qarşısındayıq və Oqtay Əliyevin cəsədi hazırda bura gətirilib. Qeyd edək ki, onun idarə etdiyi Toyota Lexus markalı avtomobil yolun hərəkət hissəsindən çıxaraq aşıb. Hadisə nəticəsində avtomobildə olan xalq artisti Mehriban Zəki yaralanıb. Əməkdar artist, tanınmış aktrisa Dilarə Əliyeva isə yüngül xəsarətlər alıb. Təbibdən verilən məlumatı sizin diqqətinizə çatdırım. Yol qəzası nəticəsində xəsarət alan Mehriban Zəkinin vəziyyəti orta ağırdır. Məlumata görə təbibin tabeliyindəki Abşeron rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım briqadaları rayon ərazisində baş verən yol qəzasına bağlı dərhal əraziyə cəlb edilib. Mehriban Zəki Sumqayıt tibbi mərkəzinin nəzdində olan təcili yardım xəstəxanasına təxliyə olunub. Ona zəruri tibbi xidmətlər göstərilib. Hazırda reanimasiya şöbəsində müalicəsi davam etdirilir. Vəziyyəti orta ağır olaraq qiymətləndirilir. Hadisə nəticəsində xəsarət alan Dilarə Əliyevaya isə yerində ilkin tibbi yardım göstərilib. Hazırda Sumqayıt tibb mərkəzinin nəzdində olan təcili tibbi yardım xəstəxanasına təxliyə edilib. Bir daha Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumatı sizin diqqətinizə çatdırım. Məlumatda qeyd olunur ki, prodüser, rejissor Oqtay Əliyev sükan idarə edən zaman ürək tutub və yolun hərəkət hissəsindən çıxaraq maniyəyə çırpılıb və nəticədə dünyasını dəyişib. Onunla bərabər xalq artisti Mehriban Zəki və həyat yoldaşı Dilarə Əliyeva da olub. Biz bir daha bildirək ki, Respublika Xəstəxanasının Patoloji Anatomiya Bürosunun qarşısında və Oqtay Əliyevin cəsədi bura gətirilib. Hazırda onun yaxınları və digər qohumları və digər şəxslər bura yığılıb. Siz isə real izləməkdə davam edin, çünki son dəqiqə məlumatları sizin diqqətinizə çatdıracaq.